bu gün gələn bir çayrı balamızın adını seçib gələn hər kəsə təşəkkür edirəm. Zülfiyə müəllimə, sənə Allahdan səbr diləyirəm. Bir neçə gün öncə sizin gününüz idi, müəllimlər günüdür. Mən tək şəhid olduğum məktəbdə əzaminim. Bir söz deyirəm. Dedim, düzdür, evdə tərbiyəni biz veririk. Amma məktəbdə tərbiyəni uşaqlarımıza müəllimlər veririk. Anayla müəllimin tərbiyəsi sayəsində o uşaqlar bu qədər vətəni sevirlər, vətənpərvər olurlar. Amma siz hər işini yerə yetirmişsiniz. Həm ana olmuşsunuz, həm də müəllim olmuşsunuz. Mən ümid varam ki, ondan sonra sizin tərbiyə verdiyiniz uşaqlarla hər biri, kəlib anasını, bu şəhidlərimiz kimi, nəyi şəhidlərimiz, vətəni sevən hər bir başı olacaq. Vətəninə, devlətinə, layiq evlatlar olacaq. Siz gözəl tanırsınız, gözəl anasınız. Mən sizə Allahdan səbir diləyirəm. Hərdən evli olur insan deməyə söz tapır. Nə deyim, Allah səbir. Ataya da sizə də səbir diləyirəm, Allah səbirinizi qoy eləsin. Allah dərinizi tutacaq dərd verməsin bizə. Allah yerdə qalan qalalarımız anı sahibəsin, onların qeydini, bəhrəsini görməyi nəsib eləsin hər birinizə. Mənim gözünüzü siz hərdən yazıram bu şeirləri var. Mən də istərəm ki, bir şeir deyim. Mən səni daşa olurmaq. Ay daşını mənim olum. Yatışı öldürür mənim. Gözümdən gülən ol, göz gördüyüm, beyin qəbul eləmir. Ürək, könül, zihin qəbul eləmir. Bu qara torpaqda mən istəmir. Al boyuna məni, ay oğul. Suskunluğumun haqda, ayrılışımsan. İlk duruşum haqda çəkişim oğul. El üzünə yalan, saxta gülüşün. Gecələr seyrədir, göz yaşıq, olur. Məzarlar içində susun, lal dinməz. Donmuş gülüşün, eylə baxırsan. Məndən soruşun, necə deyimləz? Qaradaşa dönər, oğul qayıtsan. Məndən soruşun, necə deyimləz? Qaradaşa dönər, oğul qayıtsan. Analar, əzizlər, mən hər şey düşəm. Allah bizim bildiyimizi bozmasın. Allah hər gün səhvi versin. Şəhidlər bizə salam olsun. Qazilər bizə can sağlıdır. Əskərlikdə olan, düz yol gözləyən analar, ağlar, inşallah, yanlarına, sirvinə sirvə, gülür gələsin. Yətərdən ən analı olsun. Biz ki, ananın göz yaşlanmasın. Üzdür. Qələbə üçün şəhid edilmək lazımdır. Biz ki, qələbə. Bu qədərəniz qayıb olsun, bir daha sizə olsun. Amin.